elə insanlarımız da var ki, bax, məsələn, mən xüsusilə qeyd eləmək istəyirəm, Səadət xanım şükürlə, Səadət xanım, ayağa durun zəhmət olmasa. Gəlin alqışlayaq onu. Səadət xanım şükür, bax, hal-hazırda İsraildə yaşayır. İsraildə yaşayır, amma İsraildə yaşasa da onun fikri, diqqəti qəlbi Azərbaycanlardır. Nədir bu diqqət? Hər kəs, bu gün İsraildə yaşayan hər bir insan bacardığı qədər Azərbaycana kömək eləməyə çalışır. Siyasətçilər siyasət aləmində, mədəniyyət xadimləri mədəniyyət aləmində. Mən, bilirsiniz, o siyasi aləmdə yəqin ki, çoxlarınız hamını tanıyır. Bütün beynəlxalq aləmdə ən möhtəbə kürsülərdən Azərbaycanın həqs asırı ucaldan insanlar var. Məsələn, Arya Qutu yəqin ki, hamınız tanıyırsınız. Mənim sözüm odur ki, yəni bugün İsraildə hər bir kəs Azərbaycan naminə iş görür. Onların içində bir xanım da var ki, mən bu xanım bugün mənim yanımdadır. O gözəl bir, deməli, orada insanları cəlb edir, maliyyə məsələsini həll edir. İsrail-Azərbaycan dostluğuna, birliyinə həsr olunmuş, mən deyərdim ki, bir filmdir. Əslində, klipdir, mədəni bir abidə yaradırdı iki dövlət arasında. Amma eyni zamanda da bu möhtəşəm bir filmdir. O filmin dəyərlərinə görə, onun bugünkü bölgeyinə görə, iki ölkə arasında oynadığı roluna görə, mən deyərdim ki, doğrudan da bir sənət nəmunəsi, sənət abidəsi yaradırdı. Və sizlər də çox sağ olun ki, bugün bunu təqdimat mərasiminə gəlmişsiniz. Mən İsmirə xanıma, Səadət xanıma təşəkkürümü bildirirəm. Eyni zamanda bu işdə Azərbaycan Respublikasının xalq artisti, gözəl sənətkarımız, işğal olunmuş torpaqlarımızın bir fəryadı olan Zümrüd xanım Məmmədovanı təqdim eləmək istəyirəm. Zümrüd xanım, təşəkkür edirəm. Siz hər sahədə vətənpərvərliyinizi göstərən xanım kimi haçan zəng edirəm Zümrüd xanım cəbhədədir. Harada, nə vaxt zəng vururam tərbiyə hissədədir. Haçan zəng vururam əsgərlərin yanındadır. Belə xanımlarımıza, belə insanlarımıza cinsindən asılı olmayaraq hər bir Azərbaycan övladına dönə-dönə təşəkkür edirik. Bunların xidməti misilsizdir. Bizim Zümrüd xanımın yeganə övladı, ilahə qismət də, ilahə, haradasan sən? Qalx ayağa bir, qalx ayağa. Alqışlayırıq. Bugün ilahə xanım musiqi sənətini davam edən bir xanımdır. Anasının arzularını, tutduğu yolu öz sənətində işıqlandırır. Səadət xanım Şükürova çox sağ olsun ki, İsraildə belə bir layihənin müəllifi kimi layihəni irəli sürübdür. Bunun maliyyə xərclərini boynuna götürüblər. İki ölkə arasında qardaşlığa bir nümunə dostluq abidəsi yaradıblar. Səadət xanım, biz sizin sözlərinizi, fikirlərinizi inşallah dinləyəcəyik. Yenə də mən sizə təşəkkür edirəm. Yenə minnətdaram bir xanım olaraq, qadın olaraq bu işdə siz zəhmətinizi əsirgəməmisiniz. Böyük abidədir, mən baxmışam bu filmə. İndi necə məsləhət görürsünüz? İndi biz filmə baxaqmı, sonra davam edək fikirlərimizi? Yaxşı, onda sizin hamınızın icazənizlə biz həmən klipi nümayişinə başlayırıq. Baxın və sonra yenə sizin icazənizlə söhbətimizi davam edəcəyik. Təşəkkür edirəm. Azərbaycan Kiblautam Bezrotea Haptuhut Özgün bundan Yahudilər Qovulduqca zaman zaman Tarihimdən bu günədən Bucaq açdı Azərbaycan Faziyəmiz deyiləşdi Qocalı Ağolubuzda Yağlandı din yolunda Tarixlərin yaddaşında Ələrimiz birləşməli Ürəyimiz birləşməli Yağlıları, zalımları Dizin-dizin məhv etməli Taqətindən gələcəyə Gələcəkdən əbədiyə Dost olmalı, bir olmalı İsraillə Azərbaycan We'll be right back.
birləşməli, ürəyimiz birləşməli. Yağırları, zalımları dizin dizin məhv etməli. Taqətimlə gələcəyə, gələcəkdə əbədiyə. Dost olmalı, bir olmalı İsraillə Azərbaycan. Hasıl sən qarşısında dönə-dönə baş əyirik, diz şökürük. Buna bizim haqqımız var.
İlk öncə sözü yanımda əyləşən hörmətli Səadət xanım Şükürovaya verir. Səadət xanım, söhbət edin, necə yarandı? Hansı incəlikləri yaşadınız bu filmi ərsəyə getirəndə? Buyurun. İlk olaraq özümə boş bilirəm. Birinci günü qeyd edir, sonra da qalırıq söhbətə. Bizim söz yazarımız Nəzmi Hicran. Onun haqqında məlumat verildi, Nəzmi Hicran haqqında yox. Yox, adını çəkdim, adını çəkdim, ayağa doğru dalmış. Baklar ona. Bir, vətənə məhəbbət ana südü ilə çıxır. Bunun ürəyə, qana, ruha işlik gətirir. Gündən günə böyüyür bu məhəbbət. Ucalır, yüksəlir bu məhəbbət. Bu məhəbbət. Bu həsrət, bu sevgi vətəndən ayrı yaşayan hər bir vətəndaş özünə borc bilir ki, vətən üçün vətəndən kənarda xidmət eləsin. Mən çox səmimi sözlərlə bilməzdim ki, inanın, vətəndən kənarda İstər maddi, istər mənəvi, hər şey çatışır. Bir vətən həsrətindən var. Bu sevgini dolduran, bu mərhələyə çatan heç bir nə söz, nə pillə var. Ona görə də mən çox düşündüm ki, mən vətəndən kənarda bir vətən toplumu yaratsam, bu mənə bir təsəlli olur. Haradasa bir bağlaca o həsrət mənim üçün geridə qalar. O qədər o həsrəti çəkmərəm. Mən qeyd eləmək istəyirəm ki, bütün xarici ölkələr arasında məhz Azərbaycandır ki, orada biz kiçik Azərbaycan yaşayır İsrail'da. Bu həsrət məni bağlar elədi ki, orada bir kiçik Azərbaycan toplumu yaradım. Öz gücümə, öz aləmin sağ olsun, var olsun mənim. Aləmimizin böyüyü, dəstək oldu. Ordular yurdu teatrı yaradıq. Tam təmənnasız. O qədər gözəl, o qədər səmimi insanlar ətrafımıza toplaşır ki, bunlar hamısı bizim öz vətənimizin övladlarıdır. Hamı həsrət çəkir. İnanın, İsraildə bütün millətlərdən orada nümayəndələr var. Kimdən soruşsaz ki, vətən üçün qalxırsan, Rusu, nə bilmiyorum, hər millətindən, Gürcüstandan gələn kimə sual versəz, hamı deyər ki, yox, niyə qalxırdı, burada hər şey yerindədir. Amma bir Azərbaycanlıya sual versəz, Yahudi əsrli Azərbaycanlıya sual versəz ki, vətən üçün qalxırsan, vətən nə deməkdir? İnanın, göz yaşıyla sizə ifadə edir vətən həsrətini. Yəni, bunu mümkün deyil. Biz əgər çıxıb getmişiksə, müəyyən bir səbəblər üzrindən buradan çıxıb getmişik. Cavanlıq olub, biraz çətinliyə dözə bilməmişik. Amma inanın ki, bu həsrəti dolduran bir şey yoxdur. Mən o qədər həyəcanlıyam ki, vətəndə qonaq olmaq, bu bir ağır yalandır, bu bir ağır bir hissiyatdır. Mən istəmirəm danışmaq, mən sadəcə hamınızı dinləmək istəyirəm, sevə-sevə. Və hamınıza təşəkkür edirəm bura gəldiyinizə görə. Sağ olun. Səadət xanım, canım mənim, təşəkkür edirəm. Qəlbdən gələn gözəl sözlərə görə siz vətəndə qonaq deyilsiniz. Siz elə ev sahiblərindən birisiniz. Öz vətəninizə həmişə istədiyiniz anlarda gedə bilərsiniz, gələ bilərsiniz. Əksin elə burada ev yəsi kimi siz elə qonaqları, bütün qonaqları qarşılayırız. Çox sağ olun ki, vətənə belə qiymət verirsiniz. Kaş ki, bəzi xəyanətkar insanlar da, qüvvələr də, küllələr də, məntiqlər də,
sizdən öyrənməyidir bu sədaqəti, bu etibarı, bu ləyaqəti. Belə işlər hələ davam edir vətən yolunda. Bu gözəl insanlarla, onların əməyi çox böyükdür. Mən hamısına təşəkkür edirəm. Oradan da sizin zəhmətiniz böyük alqışla layiqdir. Mən istəyərdim ki, Nəzimiyyət hanım, siz də bir neçə kəlmə danışasınız bu barədə. Çünki sizin də böyük sözlərini siz yazmışsınız. Buyurun. Şuşa taşaltı əməliyyatında onun fəaliyyətini izləyərkən bizim jurnalistlərdən suallarına sən yəhudi əsirlisən, amma Azərbaycanda bir Azərbaycan əsgəri kimi, Azərbaycan vətəndaşı kimi döyüşürsən suallarına mən Azərbaycanlıyam. Mən Azərbaycan şürəyi deyirəm, mən Azərbaycan vətəndaşında yaşayıram və özürə Azərbaycan əsgərindən fərqləndirmirəm deyib cümləsi doğrudan da mənim qəlbimi yıpratdı, çıxdı və o şey tərsiyə gəldi. Arz edirəm ki, belə layihələrimiz çox olsun. İstər müəllim, istər bəstəkar, istər söz yazarı bir ölkənin digər bir ölkədə səsidir. İnanın, media mətbuat elə bir mənbədir ki, onun səsi soranı hər şeydən, hər kəsdən öncə gedir, çatır. Və biz Azərbaycanın səsiyik. Digər ölkələrlə dostluğumuzu, qardaşlığımızı bildirmək üçün dediyiniz kimi, mənfur düşmənlərimizin gözünə oxulub baxmaq üçün məhz belə layihələrimizi daha geniş şəkildə yaymalıdır. Bunun üçün hər günümüzə təşəkkür edirəm sizə bu böyük tədbiri təşkil ediniz və məndəri dinlədiyiniz üçün minnətdarım. Hər zaman yanınızdayam, hər zaman sizlərlə bütün çağırıram. Generalların qarşısında, böyük əsgərlərin, polkovnikların qarşısında Müdafiə Nazirliyində mən vətən torpağı vətən daşıyam deyə Azərbaycanlı qızını gəlin dinləyək sizin icazənizdə. Buyurun. İlk öncə hər birinizi salamlayıram. Burada bugün bizlə dəyərli şəxsiyyətlər əyləşib ki, mən Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranlar və şəhid ailələri İctimai Birliyinin sədri burada əyləşib, Mehdi müəllim. Onu alqışlayıram və təşəkkür edirəm. Mənə dəstək olub, bizə dəstək olub və burada da öz nümayəndələri ilə. Və çox şadam ki, bugün burada elə bir insanları görürəm ki, bizlər də qeyd edəndə Albert Qaramanla bir yerdə döyüşlərdə olublar. Deməliyəm ki, mən bu layihədə iştirak eləməyimə çox şadam, ayrı. Və bu layihədə iştirak eləməkdən fəxr edirəm. Yəni, bu layihə mənə təqdim olundu, təşəkkür edirəm İttifaq müəllimə, Bəstəkarlar İttifaqı mətbuat katibidir və Səadət xanıma, bu layihə rəhbərinizə. Bu layihə mənə gələndə Nəzmi xanım şeiri gəldi qarşıma, əbədi dostluğumuz. Baxdım,
o aralar biraz nasaz idi, lakin yazmaq necəm özüm yaxşı hiss eləmirdim ki, əsər yazım. Lakin şeiri əlimə aldım, gördüm ki, orada bizim ikimizin də iki dövlət olaraq ahir acımız əks olunub. Holokost haqqında yazılıb, Xocalı haqqında yazılıb, Albert Agarunovun adı çəkilib və mən bundan heç cürə imtina edə bilməzdim. Və bunu bir vətəndaşlıq borcu kimi öz boynuma götürdüm ki, bu əsərin musiqisini yazım. Və yazdım, özünüz də yəni şahid oldunuz ki, burada əsəri birləşdirmişik hər iki xalqın milli atributları ilə, Havana Gila ilə və bizim milli atributumuz olan cəngi ilə. Və bu bir əsasən xoşbəxtidir ki, elə bir musiqi yaratdım ki, hər ikisini də öz musiqimə qoşa bildim, qata bildim və bir yerdə bundan istifadə edə bildim. Və bu təbii ki, bir layihə olmaqdan əlavə iki dövlətin dostluq himnidir. Və bugün biz bunu Səadət xanım, Nəzmiyə xanım, mən üçlü olaraq ərsəyə gətirmişiksə, bu bizim üçümüzün şəxsi, yəni mülkü deyil. Bu hər iki dövlətin dostluğunu möhkəmləndirmək üçün atılmış bir addımdır. Və bu addımın atılmağı üçün bizə dəstək olan hər kəsə öz minnətdarlığımı bildirirəm. Bugün burada əyləşən qonaqlarımıza da və düşünürəm ki, bu əsər də sizin uzun müddət yaddaşlarınızdan silinməyəcək və gələcək nəsillərə bir tarix kimi, bir dostluq himni kimi ötürüləcək və təşəkkür edirəm hər birinizə. Zəhməti olan insanların növbətəsinə söz verib, o ürək söz verib, bilmirəm, ama bu mədəm durdum. Təşəkkür. Əvvəla hamınızı salam edirəm. Xoş görmüşüm. Çox şadam ki, mənim məclisdə sizlərlə bahəm əyləşib dərdinizi o ortaya qoyub şərki olub sizlərlə. Yəni, dərd nə dərddir? Təbii ki, Qarabağ həmişə olduğu üçün bugün dərdə ki, dərddir qarşınızda. Amma biz pesimiz yox, optimistik və deyirik ki, bu dərdin çəkdiyimiz yükün əziyyatından, əzabından tez bir zamanda qurtulacaq sizin kimi şəxslərin, sizin kimi igidlərin və igid bağlılarınızın. İnşallah ki, ümidvaram ki, qanlar töküldüyü kimi zaman-zaman, bundan sonra tökülməz və qalibiyyətə də almağa çalışacaq. Allah bizim şəhidlərimizi rəhmət eləsin, qəni-qəni. Allah qalan ordu sıralarında, yəni Qarabağda döyüşən qalan şəxslərimizə can sağlar. Uzun ömür arzusunu duyuram və Qarabağın taliyyə həll olunacaq gününü sizə arz duyuram ki, görəsiniz. Çox sağ olun, çox sağ olun. Sözümü düz Qarabağdan başladım, amma söhbət ilahiyyədə görürsə, təbii ki, ilahi haqqında balaca demək istəyirəm ki, kiçici bir nüans etmək istəyirəm ki, ilahi doğrudan da yaşına görə çox böyük, çox böyük sənətkar yaşayır. Yəni, mən artıq 41 il kimi sənətliyəm, profesional sənətliyə və zaman-zaman bəstəkarlar görmüşük, zaman-zaman böyük şəxsiyyətlər görmüşük. Amma ilahinin bu yaşda, bu səviyyədə göstərdiyi təşəbbüsü, göstərdiyi o iradəsi, yəni hər insana qismət olunur, hətta belə deyir ki, çox oğlanlara qismət olunur ki, belə-belə qıza, kişi nəfsli qıza qismət olub, Allah saxlasın, Allah belə balanı saxlasın. Mən çox rayiqlərdə iştirak edirəm, hərada Zümrüt xanla illərdir, mən çox gözəl tanıyıb. Mən çalışıram ki, elə proyekt olsun ki, o proyektlərdə, yəni hər gələn proyektdə deyil, görsənən, yadda qalan, belə bir proyektlərdə iştirak edeyim. Çox qəribədir ki, ağlıma gəlməzdir ki, mən 20 ildən çox bundan əvvəl öncə mən də cəhərlərdə dəfələrlə əsgərlərimizin qarşısında biz dəfələrlə konseptlərə çıxmışıq, dəfələrlə onun cəhbə bölgələrində qızğın döyüşlər zamanı
əskərlərimizin nə halı keçirdiyini, hətta özümüz olanlar o halı keçirdiyimiz zamanlar olur. Amma alıma gəlməzdi ki, 20 ildən sonra, yəni 2024 ildən sonra mən də bir proyektin iştirakçısı olacaqam. Əsas məqsəd mənim tanışdığım bu proyekt haqqında deyil, amma bir məsələni qeyd edeyim ki, İlahənin bu işi demək olar ki, Aybəkin simasında bizim digər şəhərlərimizə də mənsubdur. Yəni, bütün şəhərlərimiz anılır burada. Təbii ki, Aybəkin igidliyi göz qarşısında, onlarla, onunla döyüşənlər də onu məndən qabaq qarşı tərəfdən edirlər. Və məsələ bundadır ki, bu vaxta qədər mən belə bilirəm ki, mən belə mən bu səhətliyəm. Hələ bir qəhrəmanımıza layiq olan belə bir proyekt, belə bir mənəli bir nümrəsi bəstələnməyib. Mənə deyək ki, bundan sonra bu ilk iş olaraq Albert haqqında çəkilən bu film, yazılan bu mahnı musiqi, bundan sonra bütün qəhrəmanlarımıza, hətta bugün sağ olan, sağ qalan və bizi ilə çiyin-bə-çiyin yaşayan qəhrəmanlarımız, oğullarımız, igid oğullarımız hər birisinə aid olacaq inşallah. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. İndi burada bizim musiqimizin, musiqi mədəniyyətimizin keşiyində duran insanlar da iştirak edirlər ki, onlardan biri də hörmətli İltifat müəllimdir ki, Bəstəkarlar İttifaqının nümayəndəsidir. İltifat müəllim, anlasınız mı? Buyurun, siz dediniz. Söz verdiğinizi görelim. Öncelikle ben istedim bir adamın olduğunu Saadet Hanım hakkında. Saadet Hanım'ın işi tek bu kliple kifayetlendir. Ve o hiç hoşlanmış ki onun hakkında neyse değilsin. Bir tane söz var, nasıl var? Gözel denir ki tamam bir formada insanı yola verir. Yani Saadet'in gördüğü işler o kadar ki onlara saxlamaqda yoxdur, 7-8 saat lazımdır. Çünki Azərbaycan dövləti ilə bağlı bütün günlər, bayramlar, istəyir, kədərli günlər İsrail'dan Atayna şəhərində məhz Saadətin təşkilatçılığı ilə və onun ailəsinin kiçik büdcəsi ilə, yəni o öz bağlarını boğazına kəsir, amma ön cəhətdən deyib, o işləri görür. Və bugün bu klip sadəcə olaraq sadəcə gördüyü işlərin Azərbaycanda işlərdir. İnşallah mən deyirəm ki, yəni bu klipdən sonra hansı planları var. Onlar inşallah həyata keçirəcək. Və Azərbaycanda olub belə bir sürük eləmək asan bir işdir. Lakin İsrail'da olub belə bir sürük eləmək doğrudan böyük iş deyil. Həm çətinliyin arasında, həm bu işin mənəli mənasında və çox alışlaması təqdirə layiq bir işdir. Ona görə də mən ilk öncə Saadət Hanım teşəkkür edirəm bu ideyanı həyata keçirdiyim görə və sonradan Məzmiyyət Hanım teşəkkür edirəm gözəl sözlərdən demək olar ki, o ideyanın ruhunu öz sözlərinə əks etdirdiyim görə. Mənə Məzmiyyət Müşarət Azərbaycanın xanımı sevdir, mənə kədər olacaq. Onun şeyləri üzərində Türkiyədə çap olunub, yeni kitabı Türkiyədə təbrik edirəm. Sonra belə bir hadisələr oldu ki, təbrik edirəm Türkiyədə. Və ilahə də gəlb olsa da, yəni özüm göstərəm təşkilatlarım. Onun musiqisi həqiqətən Türkiyədə layiq, təqdirə layiq musiqidir və o İdeyanın ruhunu tutdu və o qazların musiqisini orada gözəl sintetir. Və bu adama xüsusilə təşəkkür edəmək istəyirəm ki, bu ad o klipin demək olar ki, əziyyətli 70%-i həm texniki mənada, həm texniki mənasında, həm də mənada. 70%-i məhz bu adın demək olar ki, yüksüz gecələrinin bir hesabına başlayıb o klip. Bu ada təşəkkür edəmək istəyirəm. Və sözümün sonunda bir müddətli teşkilat edən əmkarlarıma, qələm dostlarıma, o biri jurnalistlərə təşəkkürümü bildirəm ki, belə bir gündə biz Saadət Hanım təşkilatlarıq. Çox sağ olun. Çox sağ olun. Həqiqətən də çox hər bir insanın daxili hisslərinə toxunan bir məqamdır. Bu, Azərbaycanda tolerantlıq
tarixən gəlib, əsrlər boyu yəni, qanımızda genetik olaraq bizdə gəlib. Amma bu dostluq qardaşlıq münasibətində təbii ki, Azərbaycan tərəfində olduğu üçün çox ücretlər, xalqlar burada yaşayır. Amma Yahudi xalqı ilə Azərbaycan xalqının arasındakı qədər səmimi, təmiz, saf dostluq, qardaşlıq münasibətləri tapmaq çox çətindir. Mən elə orta məktəbdə müəllimlə də oxuyan oldu. Yahudilər bu günləri İsraildə yaşayır və bunun üçün əlaqə saxlayır, o dostluq əlaqələri kəsilmir. Və bu, hər bir sahədə görünür. Bu Azərbaycan isə ona həqiqi bir övlad kimi, vətən övladı kimi, o vətəni sevən hər bir övladın doğma vətənidir. Və biz bu Qarabağ savaşına gedəndə də heç birimiz soruşmurduq, sən hansı millətdirsən, ondan sonra çiynimizi söyləyək. Bu vətənin övladısan, bəli, bəs salam. Bax, Albert Agaronovda bu vətənin övladı kimi gedib hamı ilə çiyin-çiyinə döyüşür. Burada görürsünüz, əksəriyyəti o vətən oğullar, yəni Qarabağ savaşında iştirak edilmişdir. Burada Mərdan müəllim danışdı, Albert Agaronovu tanıyan, burada Fuad müəllim salaqlı oturub deyir, Şuşadan tanıyan Albert'i. Yəni, atası daha çox canlı şahidlər taparıq ki, o hədisələr, o olaylar. Amma bu, hamısı nədən irəlidir? Bu, bizim bir xalq kimi bu sevdiyimiz vətənin müdafiəsindən irəli gəlir. Bir xalq kimi bir-birimizə olan səmimiyyətdən, mehribansızlıqdan irəli gəlir. Və mən bu klipin ərsəyə gəlməsində əziyyət olan bütün insanlara səmimi təşəkkürümü bilirəm ki, bu Azərbaycan-İsrail dostluğunun arxivinə əlavə olmuş bir gözəl səhifədir. Çox sağ olun. Təşəkkür edirəm, çox sağ olun. Başqa bir Bakı Dövlət Universitetinin professoru, çox hörmətli Əsədullah müəllim Qurbanov. Həm ziyalı kimi, həm alim kimi, fəlsəfə elmləri doktordur. Biz onun fikirlərini və xeyir dualarını işləmək istəyərdik. Tədbirə dəvət etdiyimizə görə. İkincisi, mən Azərbaycanın dünəni bu günü və sabahı olan ulu öndərimizin məzunlu olduğu Bakı Dövlət Universitetinin rəhbərliyi çox milli, akademik, professor, müəllim, tələbə heyəti adından səmimi salamlayıram. Qeyd elədiyiniz kimi, mən çox tədbirlərdə ictimai, siyasi tədbirlərdə iştirak edəmişəm. Amma bugünkü tədbir məndə çox dərin təfəkkürə malik olan fikirlər aşıladı. Bu da ondan ibarətdir ki, həyatda sosial ictimai həyatda, siyasi həyatda alternativi demək olar ki, olmayan anlayışlar var, terminlər var. Məsələn, Quran, çörək, vətən, sülh, dostluq və s. Demək olar ki, bu sonuncu ifadədə mən hesab edirəm ki, çox dərin məna, məzmun, mindərəcə kəsb edən fikirlər ehtiva olundu, dostluq. Dostluq varsa, demək olar, hər şey var. Hər bir nailiyyət onda ehtiva olunur. O ki, qaldı fərqli millətlərin, fərqli xalqların, məsələn, Azərbaycan xalqı ilə Yahudi xalqının, millətinin dostluğu. Mən hesab edirəm ki, mütərəqqi bəşəriyyətin mövcudluğu ərzində bu nümunə ola biləcək dostluq. Çünki bu dostluğu hər iki xalqın özü qazanır. Onun fərqli evladları, rəhbərləri sayəsində qazanır.
O ki qaldı bugün ki bu mən deyərdim ki intellektuallığına, emosionallığına görə bir simfoniyadır bugünkü tədbir. Mənim burada tələbələrim də iştirak edir. Bu tədbirdə onlardan birisi sizin yanınızda əyləşib, solunuzda əyləşib. Mən ona dərs demişəm. Bizim dostluğumuz her
həmişə əbədidir və heç vaxtda sual altında qoyulmurdu və biz Azərbaycanlılar və Azərbaycanda yaşayan bütün millətlər biz bir xalqdır və həmişə bir yerdə bir ailə kimi yaşamışıq, yaşayacağıq da. Bizim ailədən çıxmaq istəyənlər əgər varsa, oğulların öz işləridir, amma biz hamıdan həmişə dostluqda yaşayırıq və heç vaxt heç kimə ancaq yaxşılıqdan başqa işləyirik. Görürəm, müharibə veteranları ancaq bu tədbirdə daha çox diqqət Albert Adamova yetirirlər və bu yəni aydındır, çünki müharibə insanları, müharibədə iştirak edənlər, müharibə iştirakçıları və Albert Adamov kimi qəhrəmanları o saat birinci növbədə görür və onun simasını burada ekranda bu klipdə görəndə o klip həm o saat bizə doğma olur. Mən deyim ki, Albert Adamov'u mən tanımasam, Albert Adamov'un adını həftədə bir, iki dəfə, üç dəfə mən çəkirəm. Nəyə görə indi hər tarix muzey rəisi kimi bizim muzeydə səm altında açıq ekspozisiyada Albert Adamov'u həsr, yəni tankı durur. O tankı söyləsə də, o tanka Albert Adamov'un adı verilib, çoxdanlandır. Mən gəlməmişdən əvvəldir belə oydu və Albert Adamov'un haqqında o tankın qarşısında bizim bələdçilərimiz çıxış eləyir və bütün muzeyə gələn, həm Azərbaycan həbbəri muzeyə gələn ekskursantlara Albert Adamov'un adı aşılanır və onun qəhrəmanlığından danışılır. Bu onu göstərir ki, bizim Azərbaycan Yahudi dostluğunun son bir zirvə nöqtəsidir. Çünki Azərbaycanın torpağını, Azərbaycanlıları, ərazi bütövlüyünü qoruyan insanlar bizim doğma, ən doğma insanlardır bizə və biz onlara həmişə fərqlə baxırıq. Və Yahudilər sabahda bizimlə çiğin-çiğində bu müqəddəs torpağını qoruyacaq və o, bu torpağı öz doğma kimi torpağı qəbul edirlər. Mən sizi hamısını salamlayıram və belə tədbirlərdə həmişə iştirak edəməyə hazıram. Fəxr edirəm sizinlə hamıya. Eşq olsun. Çox sağ olun. Rəhmətli Fikrə Sadığın övladıdır. Orxan Fikrətin bacısıdır, Aysel xanım. Allah atanıza rəhmət eləsin. Gözəl də ziyalımızdır, şairəmizdir, ictimai fəallarımızdan biridir. Bugün söz verməyə haqqı olanlardan biridir. Buyurun, buyurun, əzizim, buyurun. Əvvəla klipi yaradıcı heyətini təbrik edirəm. Çox gözəl klipdir və uğurlarımız bol olsun deyirəm. Bilirsiniz mi, bir indi qeyd etdiniz atama istəmirəm. Yəni ki, bu elə məqamlar olur ki, insanın sözünün bildiyi bir yer olur, nöqtə olur. Mən elə bir məqamdayım. Yəni, səadətin gəlişi mənə bunu daxtı yəni beynimdə. Hətta burada iştirak etmək, hətta söz danışmaq belə məcburiyyətində oldum və borcum bildim. Çünki səadət elə bir insandır ki, doğrudan da bu sözün əsl mənasında, əsl o mərhəmətli insan deyirlər, əsl insan keyfiyyətləri, bütün keyfiyyətləri bu insanda birləşir səadətdə. Və vətəndən bilirsinizmi, çox insan çıxıb gedə bilər, vətəndən çox insan tərk edə bilər. Yalnız vətən sevgisini ürəyində daşımaq, bu hər bir insana xas olan cəhət deyil, bunu bilirik. Hətta vətənimizin özündə də elə insanlar atdım, elə insanlar gəlsək, heç vətəndən xəbəri olmayan. Mən bunu qeyd etməyə bilmərəm. Vətəndən uzaqdan bu qədər illər yaşamaq və orada 4 evlad böyütmək, tam Azərbaycan dilində danışan, yəni ki, hətta Azərbaycanlı evlatlarından da daha səris, daha gözəl danışan, Azərbaycanın təkcə bayramlarını yox, bayram günlərini demirəm, adət ənənəsini, bütün faciəli günlərini orada qeyd edən, bir-bə-bir qeyd edən, hətta ola bilər ki, vətəndə kimsə ondan amsadət onu unutmaz. Bütün bunlar mənim gözümün önündə və yanımda olur, mən qıraqdan da olsa,
heç bir layihədə iştirak etməsəm də, onun yanında olmuşam deyə, mən bunu deməyə özümə borc bilirəm. Bundan başqa, xocamın səsini dünyaya çatdırmaq, nümayişlər orada keçirmək, qeyd etmək, ailəsinin, təkcə ailəsindən ibarət teatr yaratmaq, Oğlar Yurdu adlı teatr yaratmaq, deməli, onun aktorları təkcə onun ailə üzvləridir. Təkcə orada olan azərbaycanlılardır. Bütün bunları etmək, mən deyərdim ki, vətənindən uzağa gedən adi insan deməzəm mən ona, mən ona bir iqid qəhrəman deyərdim. Və bu, yəni bunu deməmək mümkün deyil. Bütün bunları görmək və deməmək. Mən hətta bir kitab da düşünmüşəm, indi inşallah ərsəyə gələcək. Çünki o qədər onun ürək yanlısını görmüşəm ki, hətta qırardan belə baxıb valiq olmuşam ki, bunu çatdırmaq lazımdır, bu çətinlikləri, bütün tədbirlər başa gələndə olan çətinliklər. Yəni ki, çox vaxtınızı almaq istəmirəm. Sadəcə demək istəyirəm ki, hər bir Azərbaycan vətəndaşından bir az da olsa səadətə bənzəməklərini rica edərdim. Çünki doğrudan da çox gözəl bir xüsusiyyətdir ki, vətəni, kiçik vətəni orada yaratmaq və yaşatmaq. Mən yəni, bunu deyərdim. Və söhbət vətəndən düşmüşkən, mən bilirəm ki, Səadətin vətən sevgisinin sərhədi yoxdur. Və bütün bundan görə də bu baxımdan da, bu vətən sevgisindən səndə yaranan bu layihələr var ki, bu arzular var ki, günü-gündən doğulur. Mən istərdim ki, onların da ardı arası olmasın, necə sərhədsiz olsun. Və sənə uğurlar arzulayıram, sən vətəndə qonaq deyilsən, vətən sənin yanında qonaqdır. Çünki o qədər çalışmaq, bir vətən üçün o qədər çalışmaq. Mən bəstəkarımızı çox salamlayıram və çox təşəkkür edirəm. Bir gənc xanım olasan və bu qədər gözəl duyasan, vətəni duyasan, onun da vətən sevgisi vadar edib o musiqini bəstələməyə. Mən yazarımızı salamlayıram və gözəl sözlərə görə ürək yalnızı və bu layihədə iştirak edən, ürəyi vətənlə döyünən hər bir insanı salamlayıram. Öz ailəm adından da, öz adından da təşəkkür edirəm hər birinizə və söhbət vətəndən getmişkən bir vətənə aid şeyin məhzərdir ki, çıxışımız sona çatır. Xeyli vaxtdır düşünürəm bu dərdi, dərdlərimin ən gözəli vətəndir. Ta əzəldən ürəyimdə cücərdi, sevgilərin ən ailəsi vətəndir. Ölüm gəlsə mənim üçün nə fərqi, vətən üçün axı bir can nədir ki? Anladım ki, düşündüm ki, bildim ki, ölümlərin ən ucası vətəndir. Şəhid olum, al şəfədə bürünüm, bulud olan torpağına səpirəm, göz yaşıda gözlərindən süzülən, əl çatmazın, ün getməzin vətəndir. İtirdikcə onu mən zərrə-zərrə, özün öz canında itirdim mən də, zaman ilə sevdiklərim, içsə də itkilərim, dözülməzi vətəndir. Gözüm dönüb, yox geriyə dönmərəm, vətən, yaran sağalmasa ölmərəm, şəhidlərin qanım yerdə qoymaram, ruhum uçdu Qarabağa, nədəndir, hər zərrəsi, Hər damlası vətəndir. Xeyli vaxtı düşürürəm bu dərdi. Dərdlərimin ən gözəli vətəndir. Ta əzəldən ürəyimdə cücərdi. Sevgilərin ən ailəsi vətəndir. İstəyirəm ki, mən öz şeylərimə əzbər bilmirəm. Ona görə oxudum. Özür istəyirəm, həyəcanıma görə də bağışlayasınız mən. Tərəbə yoldaşınız. Sizi İsmirə xanımın... Mən yoxdur. Saadet Hanım'ın, Saadet Hanım'ın tələbə yoldaşıdır. Mən onu seriyalarda görmüşəm, güzəl sənətkarımızdır. Nə gözlə, nə gözlə, Fatih Hanım, buyurun, buyurun, sizi dinləmək istəyərdim. Təşəkkür edirəm mənə söz verdiyiniz üçün, bütün böyüklərimizə sağ olayıram, təşəkkür edirəm. Biz Saadetlə 90-cı ildən tanışıq, birinci kursdan. Səhmət Yevatın Azərbaycan Dövlət İncəsənət və Mədəniyyət Üniversitetinə Səadəti Ələmbər Quzadə Allah rəhmətləsin müəllimlərimizə, yerdə qalanlarına can sağlığı versin. Bütün böyük professorlarımıza, bütün böyük müəllimlərimizə Allah can sağlığı versin, onların qarşısında baş əyirik.
bizə bizim kim olduğumuzu öyrədən müəllimlərimizə. Bizim müəllimimiz Ələmdar Qozadə, rejissor və aktor dərsindən bizə dərs deyən, fənnindən bizə dərs deyən müəllimimiz deyərdi ki, Səadət güclü rejissor olacaq. Və Səadət bunu artıq uzun illərdən sonra, universiteti bitirəndən sonra hərəmiz dağıldıq. O deyir, o orta məktəbi bitirən, deyirsən, Salam Qədir Səadənin belə bir əsərində son cümlə idi, deyir, məktəb illərini bitirdik və qırılıb yerə dağılmış mucuqlar kimi hərəmiz bir yerə səpələndik. Biz İncəsənət Üniversitetini bitirdik və qırılıb yerə səpilən mucuqlar kimi dağıldıq. Hərəmiz Respublikanın bir yerində özümüzə, öz sahəmiz üzrə işlədik, çalışdıq, bəzilərimiz baş redaktor, baş rejissor və s. Bir də gördük ki, Səadətin səsi ünü İsraildən gəlir. Amma necə gəlir, maşallah. Səadət bayaqlar Aysel xanım qeyd elədi, Xocalı faciəsini və həmin Ərəfədə orada ermənilərlə üz-üzə mitinglərə çıxan, nümayişlərə çıxan, böyük-böyük plakatlarla alıran bütün ailələrlə qorxmadan döyüşən, yəni Allah Azərbaycan oğlunu var eləsin. Harada Azərbaycanın sərhədlərini, torpaqlarını qoruyan əskərlərimiz var, hərbiçilərimiz var. Allahdan gecə gündüz bir arzum var ki, biz isti yorğan döşəyə yatırıq, amma bizim rahat yiyib içib yaşamağımız, həyatımızı davam eləməyimiz üçün şirin canlarını fəda edən, qar üzərində yatan, daha doğrusu qar üzərində keşiyimizi çəkən, yatıb yuxusuna haram qatan, yuxusuna bizlərə qurban eləyən oğullarımız var. Bütün Azərbaycan hərbçilərini, əskərlərini Allahımız qorusun. Allah üstündə yar olsun hamısına və analarına da gözü dolusu versin balalarına. Səadət də bu cür döyüşdü. Yəni, döyüşün biri var, oğullarımız əlində silah gedərlər, qoruyarlar torpağımızı. Səadət bu formada döyüşdü. Mən onun dəfələrlə o hissə Facebook səhifəsində sosial şəbəkələrdə Səadətin mitinglər elədiyini, vuruşluğunu, ermənilərlə der-der deyişdiyini, necə deyərlər, blog deyirlər. Və orada bütün tədbirləri, Azərbaycana aid olan bütün tədbirləri qeyrətli bir xanım kimi, ailəlikcə, oğlan, üç balalarını, üç oğlunu, bir qızını, həyat yoldaşını, bir ailə teatrı yaradılar və orada kiçik bir Azərbaycan yaradılar. O qədər Azərbaycanı sevən və o qədər millətpərəst insandır ki, mən çox üzr istəyirəm böyüklərimizdən. Mən bu il oğlum universitetə hazırlaşanda Səadət oradan yazdı ki, Xatirə Bakı Dövlət Universitetinin İsrail Şərqşünas və İsrail Fakültəsi var, ixtisas ora yazsın. 15 ixtisasın arasında mən çox üzr istəyirəm böyüklərdən. Balaca oğlum ora düşdü, Bakı Dövlət Universitetinin İsrail üzrə. Və Səadət onu o qədər işıqlandırdı, o qədər fəxr edirdi ki, Xatirə, çox gözəl olacaq ki, əhlüdü dilini bilsin. Bu, Azərbaycan və İsrail münasibətlərinə, dostluq münasibətlərinə böyük bir qatqıdır. Və mən bugün doğrudan fəxr edirəm ki, Səadət orada oturub Azərbaycanı, Azərbaycanın övladlarının gələcəyini və bu gedişatla gedən bütün prosesləri çox böyük ümidlə izləyən, ona kömək edən bir insan kimi mən də fəxr edirəm ki, mənim tələbə yoldaşım olub. Çox proqramları var, çox layihələri var və mənim oğlumu da daxil eləməklə böyük bir proyekti də var ki, Allah rəhmət eləsin Albertə və bütün şəhidlərimizə. Allah qəni-qəni rəhmət eləsin. Biz onların ruhları qarşısında baş əyirik, təşəkkür edirik onların analarına ki, o cür igid oğullarlar dünyaya gətirdilər bizi qorumaq üçün, vətənimizin bütövlüyünü qorumaq üçün. Və bugün Səadət də bu cür döyüşür. Hələ bir cür silahla döyüşdüyü kimi Səadətin silahı söz oldu, Səadətin silahı klip oldu və şəhidlərimizi unutmadığı üçün də biz ona təşəkkür edirik. Allahdan bir arzum var, mən Qarabağlı olduğum üçün yox, əslində biz hamımız bugün Qarabağlıyıq, Azərbaycanda hamı Qarabağlıdır. Azad Qarabağımızı görək, inşallah ki, onun üzərində oğullarımızın qanı tökülür. Azad Qarabağımızı görək, azad Şuşamızı görək. Nə
nəinki Albert, bütün şəhidlərimizə orada möhtəşəm bir abidə ocaqlısın. Hamımız yalnız o abidənin qarşısında diş çökək, baş əyək. Bu oğullar bizi qorumaq üçün, bizim var olmağımız üçün canlarını qurban edərlər. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Azərbaycan uğrunda canını qurban edən, əlil olan oğlanlarımıza Allah can sağlığı versin, Allah uzun ömür versin. Səadətə də bundan sonra bütün işlərində müvəffəqiyyət arzulayıram ki, gözəl layihələrdə birinci və axarıncı olsun. İnşallah, təşəkkür edirəm. Səhəbinizə ayrılıqda təşəkkür edirəm. Sağ olun, var olun ki, bugünkü gündə həqiqətən bizə dəstək olunuz. Mən yenidən qayıtmaq istəyirəm bu klipə. Bu sənədli, İsrail Azərbaycan dostluğu sənədli klipə. Bu klipin ilk olaraq yaranmasının səbəbkarı, İltifat bəyə təşəkkür edirəm. Əgər mən onu tanımasaydım, yoldaşlığımız olmasaydı, yəqin ki, biz bu gözəl bəstəkarımızı, gözəl bir yazarımızı tanımazdım əlbəttə ki. Ona görə İltifat bəyə mən sizə çox təşəkkür edirəm. Elə bu sənədli klipin özünün mövzusu deyilir ki, burada da həqiqətən Yahudi Azərbaycan dostluğu davam edir və daimdir. Bir şey də nəzərinizə çatdırmaq istəyirəm ki, ilk olaraq bunu burada siz əyləşirsiniz, sizə çatdırıram. Bu klipin davamı olaraq eyni mövzuda, multikulturalizm, tolerantlıq mövzusunda biz bədii sujetli, sənədli filmin davamlı işlədik. Gəlişim ilk olaraq bu klipin təqdimatı idi. Bundan sonra da filmi dünənləri sona çatdırdım. Çox gözəl, keyfətli anım. İnşallah düşünürəm ki, bir daha gəlişimizdə mənə şərəf olar ki, sizlərlə bir də görüşüm vətən oğulları ilə. Mən sizin burada iştirakınızdan buyurur duyuram. Siz mənə o qədər də olmalısınız ki, o qədər əziz olunuz ki, mən bunu sözlə ifadə edə bilmirəm. Mən yenə də deyirəm, sizin burada olmağınız bir daha Yahudi Azərbaycan dostluğunun həmən daşının möhürünü vuraraq sübut edir ki, bəli, bu əvvəldən olub, olacaqdır. İndi sizin icazənizlə mən istəyərdim ki, qızlarımıza diplomlarınızı, təşəkkürnamələrinizi getirək, çatdırın. Və bundan əlavə demək istəyərdim ki, bunlar bu klipin ərsəyə gəlməsində heç bir tənanına gülməyirlər. Bu, önəmli bir məsələdir ki, mən bəstəkarımıza və şairəmizə üz tutanda ki, çox özür istəyirəm, hər şeyi çıxıram. Bunun qiyməti nə olacaq? Onlar yalnız bir kəlmə ifadə etdilər. Biz şəhid Albertin ruhuna itaat edirik. Elə bu fikrin özündə də bu iki qardaş ölkənin qardaşlığını sübut edir ki, İndi özünüz bilirsiniz, hamımız bilirik ki, çox çətin vəziyyətdir. Hərə bir cür maddi formada əziyyət çəkir. Bu qədər cavan, bu qədər ürəyi vətən sevgisi ilə alışan qızın niyə də maddi tərəfdən gəlir olmasın ki? Niyə bunlar qazanmaq istəməsinlər ki? Bu, hardan irəli gəlir? Nədən doğur? İçdə yaranan vətən sevgisindən. Və Yahudi xalqına olan yenə dediyim qardaşlıqdan, məhəbbətdən. Mən buna görə hamınıza yenidən təşəkkür edirəm. Sağ olun, iştirakınız üçün, gəlişiniz üçün, bu klipin yaranması üçün və bu klipin davamı olaraq yenə deyirəm ki, bizim yaşadığım torpaq adı altında multikulturalizm mövzusunda bədii sujetli sənədli filmin sonu günə sona dönə getdi və hazırdır. Bir neçə gün ərzində inşallah bu YouTube-da paylanacaq. Çox gözəl film alınır. Bizim montajımız Fuad bəyə təşəkkür edirəm. O çox israr edədi ki, biz bu klipin davamı olaraq filmi təqdim edək. Amma buna vaxtımız çatmadığı üçün etmirik. İnşallah gələn səhərdə böyük alışı ilə, böyük sevgi ilə, istəklə sizin hamınızın burada
iştirak etməyinizin arzusu ilə sizdən ayrılıram. Thank you.